Seçdiyimiz ulduz qonağımızın evinə gedirik. Ulduz qonağımızın evindən iştirakçıların onu asanlıqla tapa biləcəyi əşyaları götürürük. Adi əşyalardan iştirakçılarımız ulduz qonağımızı tapa bilsə, qalib olacaq. Bizə elə bir əşyamızı verin ki, sizi xatırladır. Tamirə şəklini qoysa 100% taparlar. Bu nədir Zülfər xanım? Seyf deyil mi? Yox. Küllü miqdarda pul var. Bunun əvəzində mən bu evi istəyirəm. Hara baxırsan, medal. Bunu mənə həbsxanadan göndəriblər. Prodüserimiz sizi yola salacaq avtomobilə kimi. Monitor vasitəsilə bizi izləyin. 100% Eza xanım. Yox o. Bu nə idi? Evinizə gələn var. Şənbə və bazar günləri. Saat 14-də. Xəzərdə.